Assalamu aleykum, dəyərli qardaşlarım. Uca Allah Taala bizləri böyük zülümdən qorusun. Böyük zülüm nədir? Allah Taala Quran-ı Kərimdə açıqlayır. Hər birimiz bunu hər zaman çox dua etməliyik ki, Allah Taala bizi qorusun. Allah Taala Quran-ı Kərim Ən'am surəsi 82-ci ayədə buyurur: "Əlləzîne əmənû və ləm yəlbisû îmânəhum bizulmin. Ulâika lehumul əmn və hum muhtedûn." İman gətirib imanlarını zülmə qaçışdırmayanlar əmin amanlıqdadırlar. Əmin amanlıq içindədirlər. Haqq yola yönəlmişlər və onlar haqq yola yönəlmiş də onlardır. Baxın, altı nədir? Zülm. Bu ayə ilə də sahabələr qorxdular. Getlə, ey Allah Rəsulu, bizdən elə bir hansı birimiz olsun ki, insan özünə zülm etməsin. Yəni, insan günah nədir? Zülmdür. Hər bir insan öz nəfsinə zülm edir. Bu ayəyə görə nədir? İman gətirir, imanlarını zülmə qatışdırmayanlar. Onlar da əmin amanlıq içərisində. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dedi ki, oradakı zülm məqsəd nədir? Dedi, siz Loğmanın öz oğluna dediyini eşitmisiniz Quran-ı Kərimdə. Nə demişdi Loğman? Ey oğlum, Allaha şərik qoşma. İnnə şirkə lə zulmün azim. Allaha şərik qoşma ən böyük zülmdür. Burada ayədə qeyd olunan ən böyük zülm nədir? Allaha şərik qoşma. Ondan böyük zülm ola bilməz, ondan böyük günah ola bilməz əzəmətli. Çünki sən Allahın yaratdığını Allahla bərabər tutursan. Soruşanda ki, Allah Rəsulü, Allaha şərik qoşma nədir? Ən təcələ niddən, vahvə xaləqə. Allah tələyə kimisə bənzədirsən, hansı ki, səni də yaradan Allah, onu da yaradan Allah. İnsan zəifdir. Sən yaradandan istə. Ən böyük zülüm nədir bu? O kəslər ki, imanlarına zülümü qarışdırmayıblar, onlar əmin amanlıq içərisindədirlər. Haqq yola yönəlmiş də onlardır. Ahirətdə onlar üçün nədir? Əmin amanlıq var. Əmin amanlıqlarını qarantılayırlar. Hətta insanın günahları olsa belə, sorulsa edilsə belə, əgər nəfsinə böyük zülm etməyibsə bu dünyadan köçərkən, şərik qoşmayıbsa Allah Taalaya, tövbə edibsə, o əmin amanlıq içərisində. Bu Allah Taalanın nədir? Ona bir müjdəsidir. Allah Taala bizləri şərik qoşmadan qorusun, ya Rabb. Həqiqi mənada ən Allaha şərik qoşmayanlar, doğru yolda olanlar xoşbəxt insanlardır bu dünyada. Bu xoşbəxtliyi bəlkə onlar insan hiss etmir, amma axirətdə əlbəttə ki bunun qarşısını görəcək. Uca Allah Taala bizləri qorusun, ailəmizi qorusun şərik qoşmaqdan, böyük günahlardan və öz nəfsimizi ən əzəmətli zülmü qarışdırmadan Allah Taala bizləri, övladlarımızı, ailəmizi qorusun. Amin.